Xəbər verdiyimiz kimi Azərbaycanın milli qəhrəmanı general-mayor Polad Həşimovun oğlu Davud Həşimov 4 xarici ölkədə yerləşən 7 universitetdən qəbul alıb. Davud Həşimov uşaqlıqdan kompüter sahəsinə marağı olduğunu bildirib. Onun sözlərinə görə 8-9-cu siniflərdən bu peşəyə yiyələnmək üçün çalışıb. Artıq 3 ildir ki, xarici universitetlərə hazırlaşırdım. Qəbul xəbəri alanda sevinc hissi keçirdim. Atamın ruhu qarşısında onun bir borcunu ödəmiş oldum. Bu uğuru qazandığıma görə ən çox anama və atama borçluyam. Atam mənə bu yolu göstərib, onun ruhunun qarşısında baş əyirəm. Qeyd eləyək ki, Davudun kompüter mühəndisliyi üzrə təhsil alması generalımızın arzusu olub.